Güzel Şuşa. Aziz Şuşa. Hiç inanmazdım ki ne zamansa geceni burada karşılayacağız. Kısmet bugüneymiş. Ve biz bugün Şuşa'dayız. Artık hava karalıp Şuşa tam sakinliydi. Ekranda sol tarafta uzun görünen bir ışık yeri var orada. Karabağ restoran oteliydi. Sonra burada yanan bazı ışıklı binalar var ki onlar hərbiçilərimiz kalır. Daxili koşunlar kalır. Əskərlərimiz olan yerler var. Binaların əksəriyyətində ışık yoxdur. Çünkü binalar istifadə olunmur. Bu sağdakı çox ışıklı yer isə Xarı Bülbül otelinin həyətidir. Burada bizim kaldığımız binadır. Buranı da otel ediblər. Qəşəng maraqlı alınıb. Yəni bu da həmin binanın həyətindəki vizitkalardır. Bu binalarda məsəl üçün otaqlar var. İki otaqlı, üç otaqlı. Biz kaldığımız üç otaqlı bir evdir. Qəşəng layihədir. İki nəfərlik bir otaqdır. Tək-tək də qalmaq üçün bir otaq. Tuvalet tamam, şərait əla, super. Qiymətlər də pis deyil. Yəni burada qiymət 240 manatdır biz qaldığımız yerdə bir günü. Xarı Bülbüldə isə bir nəfər 220 manatdır. Şuşa, əziz Şuşa, gözəl Şuşa. Şükür ki səni gördük. İnşallah bu gözəlliyi görmək hər bir Azərbaycanlıya qismət olsun. Ən əsası da Şuşalılara qismət olsun. Hamısı gəlib öz doğma torpaqlarını, yurtlarını, evlərini, eşiklərini ziyarət etsinlər.